Elhamdülillahi Rabbil Alemin. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel mürselin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Allahümme enfa'na bima 'allamtana ve 'allimna ma yenfa'una ve zidna 'ilma. Rabbi şrah li sadri ve yessir li emri ve hlul 'uqdatan min lisani yafqahu kavli. Ben kitabın adı Tevhid kitabı. Tevhid vahhede yuvahhidu tevhidun. Yani tekleştirmek. Tekleştirmek. Yani Allah'ı nerede tekleştirmek? Allah'a ait olan, Allah'a has olan rubiyet, uluhiyet ve az ve sıfetlerde Allah'ı tekleştirmek. Yani tevhid ehli ise bunu öğrenip bilmeliyiz. Çünkü vacip. Tevhid olsa hayır sen falan. İbn-i Kıym diyor ki yani tevhid insanın kalbinde güçlendikçe günahları yandırır. Tevhid günahları yandırır. Yani tevhid elinde şey değil. Demek biz kalmışız 23. fəsiline gelip çatdıq. Bəbu məcə ənə bağda həri ümməti ya'budul əvthən. Fəsil, yani bu ümmətin bəzisi, bu ümmətdən bəziləri bütlərə ibadət edəcək. Və yaxud da ibadət edir. Və alimlər deyir ki, müəllif bu fəsli, bu başlığı gətirir ki, kim ki deyir ki, bu ümmətdə şirk yoxdur, bu ümmət tövhid ümmətidir, sanki ona bir rədd cavabı verir. Ki, demək, bu ümmətdə bütə ibadət edənlər olacaq. Bütə ibadət edənlər olacaqdır. Əvsən də vəsən, yəni bütdür, hər hansı bir formada, istər qəbir olsun, istər daş olsun, ağac olsun, fərqi yoxdur. Vətən, yəni bütdür. Və sonra Nisa surəsi 51-ci ayəni qeyd edir. Ələm tara iləl-ləzinə utu nasibən minəl kitəb. Görmürsənmi kitabdan pay verilənlər. Kitabdan, o kəsdər ki, onlara kitabdan bir pay verilmişdir. Yu'minunə bil-cibti və tağut. Onlar cibdə və tağuta iman gətirirlər. Yəni, burada Allah da deyir ki, onlara kitabdan bir pay verilmişdir. Onlar, yəni kitabın ilmini tam şəkildə qavramayıb. Yəni, kitab onlara tam şəkildə verilməyib. Niyə? Günahlarına görə. Yəni, bəzi günahlarının səbəbinə görə, bəzi günahlarına görə onlara kitabın ilminin hamısı verilməmişdir. Onlar cibdə və tağuta inanırlar, iman gətirirlər. Cibdə, yəni müxtəlif mənalar var, sehirbaz, kahin deyirlər. Tağut isə yəni, həddi aşan, dağa sözündəndir, dağa həddi aşdı deməkdir. Yəni insanın toyan sözü aysa. İnsanın ibadət etdiyində, itaat etdiyində, tabi olunduğunda həddi aşmasıdır. Ola bilər, həmən o itaat elədiyi özü, özlüyünü tağut deyil, amma bu İtaət eləyənə nisbətdə tağut ola bilər. Və yaxud da ibadət eləyənə nisbətdə tağut ola bilər. Və Məidə surəsi 61-ci ayə Allahla vurur. Qul həl unəbbiyukum bi şərrin min zəlikə məthubətin indallah. De ki, sizə Allah yanında cəzası bundan daha şərli olan xəbər verinmi? Mən lə'anəhullah. O kəs ki, Allahla ona lənət elədi. وَغَضِبَ عَلَيْهِ Ona gəzəbi tutdu, gəzəbləndi. وَجَعَلَ مِنْهُمُ الْقِرَّةَ وَالْخَنَازِيرِ Və onları, onlardan mimuna və donuzlara döndərdi. وَعَبَدَ الطَّاغُوتِ Və o kəs ki, o şəxslər ki, hansı ki Allah da onları lənət elədi, yəni tağuta ibadət edənlər. Və sonra Kəhf surəsi 21-ci ayə قَالَ الَّذِينَ غَلَبُوا عَلَى اَمْرِهِمْ Yəni iş əlində olanlar, o kəslər ki, onların
yani galip geldiler, yani emir sahipleri, başçılar. Dediler ki, لَنَتَّخِذَنَّ عَلَيْهِمْ مَسْجِدًا. Mütləq biz onların üstünde mescid götürəsik, mescid tikəsik. Yani bunlar başçılar idi. Hansı ki mağara əhli, kəhf əhli məşhur qissədir ki, onlar tövhid əhli olur, tək Allah ibadət edir, amma gövmləri isə müşrik olurlar və onların əlindən qaçırlar və mağaraya gəlib girirlər və Allah təala elə eləyir ki, onlar yatırlar da 309 il. 309 yatırlar, yəni yemədən, içmədən və Allah da onları çevirir, sağa sola çevirir ki, yəni fəsad olmasın bədənində, qan yığılması və yaxud da başqa şeylər. Və sonra torpaq onu yeməsin deyə. Sonra ayılandan sonra artıq bir nəfər göndərirlər həmin yaşadıqları yerə. Və o hadisə, qissə məşhurdur hansı ki, Kəhf surəsində ki, o cəmaat artıq bunlardan xəbər tutur, bunların xəbəri yayılır. Yəni Allah təala onları izzətləndirir, hörmətləndirir. Hətta əmir sahibləri deyirlər ki, biz onların yəni qəbirləri üzərində məscid tikəsik. Yəni sevgi qoyan, baxmayaraq ki, müşrik idilər, qövmü, cəmaatı, bunlar da onların əlindən qaçmışlar, amma Allah təala görsən bunlara olan sevgini qoyur. Və həmçinin bu dəlildir ki, yəni insanların şirkə, küfrə düşmələrinin səbəbi görsün salih insanlar barəsində həddi aşmalardır. Həddi aşırlar. Deyirlər ki, yəni, biz onun üstündə yəni məscid tikəcək qəbirlərin üstündə. Və sonra Buxari və Müslümdə keçən hədisdə Əbu Said Əl-Xudri deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm demişdir: "Lətəttəbi'unna sənənə mən kənə qabləkum." Siz sizdən öncəkilərinin yoluna tabi olacaqsınız. Mütləq tabi olacaqsınız. Hazvel quzzəti bil quzzə. Yəni oxun arxasındakı o tük, lələk, onun tükləri necə ardıcıl sırayla düzülübsə o cür. Düz bu ləfz quzzə bil quzzə alimlərdir ki, bu Buxari Müslimdə yoxdur. Başqa rəvayətlərdədir. Burada olmasa başqa rəvayətlərdə var. Hatta لو دخلوا جحر الضب لدخلتم حتى onlar kərtənkələ yuvasına girsələr siz də girəcəksiniz. Baxmayaraq kərtənkələ yuvası balaca olur. Yəni o dərəcədə tabe olacaqsınız Peyğəmbər sallallahu əleyhi və səlləm deyir. Gör balaca bir şeydə tabe olarsa böyük məsələlərdə necə? Dedilər ki, Rasulullah Yahudi və Nasranilərmi? Peyğəmbər sallallahu əleyhi və səlləm ki, bəs başqa kim? Yəni onlar deyilsə başqa kimdir? Burada başlıqda deyir ki, bu ümmətin bəzisi bütlərə ibadət edəcək. Və sonra bu ayələri müəllif zikr edir. Hansı ki, bunlar Yahudi və Nasranilər haqqında da. O kəslər ki, onlara kitabdan pay verilmişdir, Tövratdan. Onlar cibdə, tağuta iman gətirirlər. Və sonraki ayədə də Allah yanında cəzası daha şərli olanı xəbər verinmi? Hansı ki onlara Allahla lənət eləmişdir, qəzəblənmişdir, onlardan meymun və donuz eləmişdir. Hansı ki bunlar meymuna dönənlər yahudilər idi. Onlara 6-cı gün qadağan olundu ov eləmək. Onlar 6-cı gün eləmirdilər, 5-ci gün tor atırdılar, 6-cı gün qalırdı, bazar günü çıxardılar toru. Deyirlər biz 6-cı gün toraya balıq tutmuruq. İmtihan olaraq da 6-cı gün balıq suyun üzünə gəlirdi çox. Və Allah təala onların bu hiləsinə görə onları meyuna döndərir. Ki onlar 6-cı gün qadağanında həddi aşırlar. İbn-i Seymi Allah deyir ki, bu ayələrin, yəni bu başlığa, hansı ki bu ümmətin bəziləri bütlərə ibadət edəcək. Buna uyğunluğu nədədir? Uyğunluğu deyir ki, sonraki hədis açıqlayır ki, hansı ki Peyğəmbər sallallahu əleyhi və səlləm siz sizdən öncəkilərin yollarına tabi olacaqsınız. Əgər o ayədə keçən onlar ki onlar cibdə, tağuta iman gətirirlər və həmçin onlar Allah təala lənət elədi, qəzəbə düşər oldular, deməli bu hədis dedik ki, siz onların yoluna tabi olacaqsınız. Onların da yolu nə idi? Cibdə, tağuta iman gətirmək, ondan sonra hilə, Allahdan gerisini ibadət, yəni öncəki ümmətlərdə bu hədisdən fayda olaraq çıxar ki, öncəki, yəni bu İslam ümmətindən əvvəlki ümmətlərdə olan nə qədər ki günahlar, asiliklər, haramlar olubdur və bu ümmətdən də onu eləyənlər olacaq.
Çünkü Peygamber sallallahu aleyhi ve sellem dedi ki letettebi'unne. Yalnız ki lem erebdinle. Mənanı güclendirir ve hepsinin and var orada. Təqdirde zahir olmasında təqdirde var. And içir ki siz tabi olacaksınız. Ve axırındaki nun hərfi de letettebi'unne. Daha da mənanı güclendirir erebdinle. Ki mütləq aleyhissalatlar tabi olacaksınız. Mən evvelki ümmetlerde eğer ne günah olursa faiz yemek, adam öldürmek, zina, başka insan hile, aldatma, sehir, kahinlik. Deməli bu ümmetten de onların yolunu gedən olacak. Ve həmçinin deyirlər ki bu ümmette, yani müsəlmanlarda ne günah varsa, ne günah ortaya çıxırsa deməli öncəkilərdə bu olubdur. Ki bunlar onun yolunu gedirlər onların. Ve burada ayette geçir ki bir şerri min zelikum şer. Şer sözü Ərəb dilində əslində ismin üstünlük dərəcəsi əşər, yani daha şərlidir. Sadəcə dilə asan olsun diye əlif düşüb orada. Əşər orada ama olub şer. Yani danışıqda çox istifadə olunur deyə. Məsələn, ənnəs insanlar deməkdir. Əsli əl-unəsdir. Əl-unəs əlif düşüb, yani dilə asan olsun deyə. Məsələn, Allah sözü əl-iləhdir. Olub dilə asan olsun deyə Allah. Yani Ərəbində belə şeylər var ki, dili asan olsun deyə görsən hansı hərf istifadə olunmur da. Və Allah Teala burada, yəni bu Məidə surəsində buyurur ki, "Vaqadiba alih", Allah ona qəzəbləndi. Yəni qəzəb sifəti Allah Teala'nın sifətidir. Yəni əhlüsünnə olaraq müsəlman bunu etiqad edir ki, Allah Teala'nın qəzəb sifəti var. Bu qəzəb sifəti sonra Allah Teala intiqam almasını, cəzalandırmasını gərəkdirir. Özündə bunu təşkil edir. Və ad və sifətlər məsələsində də əvvəlki fəsillərdə də keçdi ki, qayda olaraq yəni adlar, sifətlər hansı ki, Quran ayələrində gələn, hədislərdə gələn zahirən necədirsə o cür ispat olunur Allaha layiq şəkildə və məxluqatın hansısa bir sifətinə oxşadılmır. Məxluqatdan hansısa birisinə oxşadılmır. Oxşatsa, görsən, axırı insan inkar edir. Oxşatdığına görə inkar edir. Oxşatmaqdan qorxur, qaçır və inkara gəlib çıxır. Və sonra Səhih Müslümdə Səubən radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurmuşdur. İnna Allaha zəvaliyəl arda. Allah Teala, həqiqətən Allah Teala mənim üçün yeri topladı, cəm etdi, yığdı. Fəraitu məşariqəhə və məğaribəhə. Və mən də bu yerin məşriqlərini və məğriblərini gördüm. Və Allah Teala yığdı. Və alimlər deyir ki, burada yığdı, yəni necəliyini, biz necəliyini getmirik. Yəni, hədisdə necə gəlibsə, ki Allah Teala yığdı, cəm etdi və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, mən onu gördüm. Məşriqini və məğribini. Yəni, ola bilər, insan ağlı qəbul eləməsə də hədisdə necə gəlibsə iman gətirmək lazım. Və innə ümməti səyəbluğu mülkuhə mə zuviyə liminhə. Və mənim ümmətimin mülkü mənim üçün nə qədər büküldü, yığıldı, göstərildisə mülkü o qədər çatacaq, o qədər olacaq. Yəni, məşriq, məğrib. Yəni, şimal, cənub keçmir. Ona görə alimlər deyir ki, yəni bu ümmətin də mülkü görsən məşriq məğrib tərəfə daha çox uzanıb, amma şimal cənub tərəfə o qədər getməyib. Və sonra buyurur ki, "Ətaytul kənzeyn, əl-əhmər vəl-əbyad." Və mənə iki xəzinə verildi. Ağ, qırmızı və ağ. Qırmızı və ağ xəzinələr də biri Rumluların xəzinəsidir. O birisi də Kisranın, Farsların. Ki birisində qızıl idi xəzinəsində, o birisində isə gümüş idi. Yəni hər ikisindən var idi, amma əksəriyyət çoxluq bunda qızıl idi, o birisində isə gümüş idi. Və inni səəltu rabbi li ümməti əllə yuhlikəhə bi sənətin bi ammə. Və Peyğəmbər sallallahu əleyhi və səlləm mən Rəbbimdən istədim ümmətim üçün ki ümmətimi ümumi quraqlıqla həlak eləməsin. Ümumi həlak eləməsin. وَأَلَّا يُسَلِّتَ عَلَيْهِمْ عَدُوًا مِنْ سِوَ أَنْفُسِهِمْ Ve onların özlerine, yani ümmetimin üzerine
onların özlerinden olmayan düşmanı musallat eləməsin. Feyestebiha beydatahum, ki onlar da özlerinden olmayan düşmanlar da onların yani üzerlerine hakim olarak başlarını halal etmesinler. Beyda insan dövüşte ox, zat korunmak için oxdan, kılıcdan başına koyduğu demir dəbilgədir. Ve inne Rabbi qal, sonra Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, həqiqətən Rəbbim buyurdu. Ya Muhammed, inni izə qadaytu qadaən fe innehu la yurad. Həqiqətən mən bir şeye hüküm verdimsə o geri qaytarılmır. Allah Teala'nın qadası iki cürdür. Qada kovni var, qada şer'i. Kovni hansıdır? Kovni mütləq olmalıdır. Yani mütləq Allah da qada elədisə, hüküm verdisə o şey mütləq olmalıdır. Ola bilsin Allah Teala'nın sevmədiyi bir şeydir. Ama mütləq baş verməlidir. Ama şer'i qada odur ki Allah Teala'nın sevdiği şeydir ama olmaya da bilər. Necə ki Allah Teala İsra suresinde buyuruyor ki وَقَدَى رَبُّكَ أَلَّا تَعْبُدُوا إِلَّا اِيَّهُ وَبِالْوَالِدِينَ يَحْسَنَا. Senin Rabbin qada etti. Yani buyurdu ki yalnız özüne ibadet edin, ona ibadet edin ve valideynlere yaxşılıq edin. Bu da qadadır ama hamı ibadet edin yalnız Allah'a. Veyahut da valideynlere yaxşılıq hamı eləmir. Valideynlere, halbuki Allah da əmr edir. Ve bunu hükm edir ama şəri qada olduğu için Allah da sevir, istəyir, lakin baş verə də bilər, baş verməyə də bilər. Ama bu hadiste geçen ise Allah da buyurur ki mən bir şeye hüküm verdimsə o geri qaytarılmaz. Burada deməli kövni qadadır. Sanki bu hadisin axırı əvvəli hadisin bu hissəsi axırında keçəni izah edir ki Allah da nəyi hüküm verir, nəyi buyurubdur. Ve sonra buyurur ki وَاِنِّي اَعْطَيْتُكَ لِيُمَّتِكَ أَلَّا اُهْلِكَهُمْ بِسَنَةٍ بِعَمَّةٍ. Ve ben de senin ümmetin için sana verdim ki onları ümumi quraqlıqla helak eləmeyim. وَاَلَّا اُسَلِّتَ عَلَيْهِمْ عَدُوًا مِنْ سِوَا اَنْفُسِهِمْ فَيَسْتَبِيحَ بَيْدَتَهُمْ وَلَوْ اِشْتَمَ عَلَيْهِمْ مَنْ بِيَقْتَارِهَا. Ve onlardan olmayan düşmanı onların üzerine musallat eləmeyim ki onlar da onların yani başlarını halal etsinler. Hatta yani yer üzerinin her tarafında onlar üzerlerini toplaştılar bile. Yani bu ümmetin üzerine toplaşsa, yırışsa bile musallat olmayacaklar. Ama ne vakte kadar? Hatta yekuna ba'duhum yuhliku ba'dan. Ta o vakte kadar ki onlar birbirlerini helak edene kadar. Ve yesbi ba'duhum ba'dan. Ve birbirlerini esir götürene kadar. Yani Allah Teala bu ümmet için verip, Peygamber sallallahu aleyhi ve sellem verip ki bu ümmetin üzerine özlerinden olmayan düşman musallat olmayacak ama ne vakte kadar? Birbirlerini helak edene kadar, birbirlerini öldürene kadar ve esir götürene kadar. Alimler dedi ki bu belaydı. Ta ki Osman radıyallahu anhu öldürülene kadar. Ne vakit ki Osman radıyallahu anhu dövründe kılınç çekildi da ondan sonra kılınç di kalkmış. Hatta günümüze kadar görsen Müslümanlar birbirini öldürürler, vururlar ve Allah Teala da özlerinden olmayan düşmanı üzerlerine musallat eder. Ve başka hadiste Ebu Davud İbn Mace'de geçen hadiste Şeyh Albani sahih olduğunu deyip deyir ki ve innema khafu ala ummeti ayyimetel mudillin. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki ben ümmetim için azdırıcı imamlardan, azdırıcı başçılardan korkuram. İmam diyen de yani insanları din adı altında aparanlar. Ardınca sürükleyenler. Nece ki Allah da Kur'an'da buyurur ve cealnâhum eimmeten yehdûne bi emrine. Biz onlardan bizim emrimizle hidayet edilen, yönelden imamlar ettik. Ve bu yaxşı şeydir. Hidayet. Ha, hidayet yani hidayet imam pisli de olabilir, yaxşı da olabilir. Aleyhisselam. Burada yani, Səcdə suresinde yaxşı imamlar, yaxşı yol. Ama Firavun meselesinde ise hansı ki Firavun Allah'la onu cehenneme aparan imam elətdi. Ki yani kim ki onun yolunu tutur, hemen küfür əməlləri zulmü edirsə sanki onu özünə nümunə götürür. Onun yüzünə yani özüne imam götürmüştür.
Mən deyir, ümmətim üçün azdırıcı imamlardan qorxuram. Və idə vəqə aleyhimu seyfu ləm yurfə ilə yomil qiyamə. Əgər onların üzərinə qılınc düşdüsə, qiyamətə qədər qalxmayacaq. Və lə təqumu səə həttə yəlhəqə həyyun min ümməti bil müşrikin. Və sonra Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, qiyamət qopmaz ta o vaxta qədər ki, ümmətimdən olan qəbilə müşriklərə qoşulmadıqca. Və həttə təəbudə fiəmun min ümməti ələvtən. Ta o vaxta qədər ki, ümmətimdən cəmaatlar, dəstələr bütlərə ibadət etmədikcə. Qiyamət qopmaz. Əvsən də biz deyirik ki, vətən nə idi? Bir vaxt sanəm, sanəm surət şəklində olan şeydir, bütdür. Ya insan formasında, heykəl. Amma əvsən, vətən isə hər şey, o şey ki, ilah götürülüb, büt kimi ibadət olunursa, vətən, əvsən gedir. Yəni, ağac da ola bilər, daş da ola bilər, qəbir, hər bir şey. Və sonra buyuruyor ki, və innəhu səyəkunu fi ümməti kəzzəbunə sələtun və ümmətimdə 30 yalancı olacaq. Kulluhum yəz'umu ənnəhu nəbiyyun və hər birisi də iddia eləyəcək ki, o Peyğəmbərdir. Və ənə xatəmun nəbiyyin. Sonra Peyğəmbər s.ə.v. buyuruyor ki, mən, halbuki mən Peyğəmbərlərin sonuncusuyam. Lə nəbiyyə bə'di, məndən sonra Peyğəmbər yoxdur. Və lə təzəlu tayfətun min ümməti alə haq və ümmətimdən bir dəstə, bir tayfa haq üzərində olacaqlar mənsurətən, yardım olunaraq. Yəni, Allah Taala tərəfindən yardım olunacaq. Ona görə də tayfa mənsura, yəni yardım olunan kim tərəfindən? Allah tərəfindən. Allah Taala onlara yardım edəcək. Lə yadurruhu mən xadələhum, onlara yardımsız bıraxan, onlara kömək eləməyən, onlara zərər verməyəcək. Və lə mən xaləfəhəm və onlara müxalif olan da onlara zərər verməyəcək. Hətta ta o vaxta qədər ki, yəti əmru, Allahın əmri gələnə qədər. Allahın da əmri, hansı ki, müminlərin hamısının canının almasıdır da, külək gələcək və qəlbində zərrə qədər iman olanı canı alacaq. Deməli, bu hədisdə, hədisin əvvəlində Peyğəmbər s.ə.v azdırıcı imamlar. Niyə görə? Çünki insan onu nümunə götürür, özü üçün dində nümunə götürür və o hara aparırsa görsə ona gelir. Ya cənnətin yolu və yaxud da cəhənnəmin yolu. Əgər Qur'an sünnə ilə gedirsə, cənnət yoludur. Yox, əgər Qur'an sünnə deyilsə, başqa şeydirsə, görürsən, Qur'an və sünnədən payı yoxdur. Səhabələrin yolundan uzaqdır. Onda cənnət yolu ola bilməz. Sırat-ı müstəqim ola bilməz. Çünki İbn Məsud radiyallahu anhdan soruşanda ki, sırat-ı müstəqim, o doğru yol hansıdır? Deyir ki, o yoldur ki, Allah Rəsulu sallallahu aleyhi və səlləm bizi o yolun əvvəlində qoyub getdi. Kimi qoyub getdi? Bizi, yəni sahabələri. Deməli, sahabələrin olduğu yoldur. Deyir, axırı da cənnətdir. Axırı cənnət. Deməli, hansı yoldur? Sahabələrin olduğu yoldur. Ki, əgər cənnət yolu istəyirsə insan, cənnət istəyirsə sahabələrin olduğu yoluna getməlidir. Və sonra deyir ki, əgər qılınc düşsə, qiyamətə qədər qalxmayacaq. Və bu da Peyğəmbər s.ə.v-in peyğəmbərliyinin əlamətlərindən ki, dediyi kimi də baş vermişdir. Qılınc düşdü, Osman radiyalanı öldürüləndən sonra görürsən, qalxmır. Və sonra deyir ki, ümmətimdən qəbilə müşriklərə qoşulmadıqca. Və başqa hədisdə var, hansı ki, Peyğəmbər s.ə.v buyurur ki, Əbu Hüreyrədən gələn hədisdə, deyir ki, لَا تَقُمُ السَّاعَةُ حَتَّى تَطَّرِبَ أَلِيَاتُ نِسَيْ دَوْسٍ حَوْلَ ذِي الْخَلَسَ. Deyir ki, qiyamət qopmaz, Dəvs qəbiləsinin qadınları zil xaləsə, yəni həmən o bütün ətrafında dolaşmadıqca. Yəni, bu da bütüydü, hansı ki, onların bütüydü, cahiliyyə dövründə onu ibadət edirdilər. Bu hədis də Buxari və Müslümdə keçmişdir. Və həmçinin Səhih Müslümdə keçir, Ayşə radiyallahu anhə, müminlərin anası deyir ki,
İşittiğim Peygamber sallallahu aleyhi ve sellem buyurmuştur. La yedhebul leyl ve nehar. Gece ve gündüz geçmez. Ta o vakte kadar ki tu'bedul lat ve uzza. Lat ve uzza ibadet olana kadar. Yani kıyamet kopmaz. Lat ve uzzaya ibadet olunana kadar kıyamet kopmaz. Ve Peygamber sallallahu aleyhi ve sellem bu metinde 23. fəsildə keçən bu hədisdə deyir ki, ümmətimdən qəbilə müşriklərə qoşulmadıqca və ümmətimdən cəmaatlar, fiəmun cəmaatlardır, bütlərə ibadət eləmədikcə və bu bütlərə ibadət, müşriklərə qoşulmaq nədə problemdir? Şəhadət kəlməsinin birinci hissəsində, La ilahe illallah kəlməsində ki, La ilahe illallah kəlməsinə tam əksizə ziddir. Müşriklərə qoşulmaq, bütlərə ibadət eləmək. Hansı ki bu İslamın dayaqlarından da. Və sonra deyir ki, "Və innehu seyekunu fi ümmeti kəzzabun thalathun." Deməli ümmətimdə 30 yalançı olacaq. Hər birisi deyəcək ki, mən peyğəmbərəm. Bu nəyə müxalifdir? Muhammed Rasulullah. Şəhadət kəlməsi. Hansı ki bu La ilahe illallah Muhammed Rasulullah kəlməsinin bu ikisi ziddir, müxalifdir. Və alimlər deyir ki, sanki Peyğəmbər sallallahu aleyhi ve sellem bunu qeyd edir, zikr edir və sonra hədisin axırını deyir ki, ümmətimdən bir dəstə, bir tayfa olacaq haqq üzərində yardım olunaraq. Sanki yəni, müsəlmanların ümitsizliyə düşməsinin qarşısını alır. Ki, baxmayaq ki, Ləylə Allahda belə problem olacaq. Muhammed Rasulullahda belə ki, yalancı Peyğəmbərlər çıxacaq, müddəri ibadət olunacaq, amma ümitsiz olma olmaz. Çünki bir tayfa olacaq, o da haqq üzərində Allah Taala'dan yardım olunaraq. Ki o haqqında da alimlər demişlər ki, onlar kimdir? Onlar hədis əhlidir. Hədis əhli deyəndə, yəni Musa hədis elmi, bu hədis elmini bilənlər təkcə yox. Yəni kimdir? O kəslər ki, həyatında bəli sünnəyə sarılırlar. Hər bir məsələdə hədislə maraqlanırlar. Ki hədisdə nə deyir? Peyğəmbər sallallahu əleyhi və səlləm. Çünki hədislə maraqlanmaq, hədisdə olanı axtarmaq sanki Allah Rəsulu sallallahu əleyhi və səlləm sağdır, yanına gedirsən. Nə problem oldu, nə məsələ çıxdı? Müraciət edirsən ki, necədir görəsən bu iş? İndi özü yoxdur, dünyasını dəyişib Allah Rəsulu sallallahu əleyhi və səlləm. Lakin hədisləri qalıb, yolu qalıb və səhabələrin də yaşam tərzi kitablarda keçir. Mə bu fəslin, bu fəsildə əsas məqsəd nə idi? Şirkdən çəkindirmək və şirkin qorxulu olması. Yəni, heç kəs deyə bilməz ki, mən daha bitdi. Müsəlmanam, İslam ümmətiyəm, Allah Rəsulunun sallallahu əleyhi və səlləm yolunu gedirəm, şirkdən uzaqam, Cib, Davud, ayədə keçən bu şirkdən uzaqam. Amma insan qorxmalıdır ki, deməli, əgər Allah Rəsulu deyirsə ki, bu ümmətimdən deyir, ümmətimdən cəmaatlar, Fiyamun cəmaatlar, yəni bir-iki nəfər yox. Cəmaatlar bütlərə ibadət edəcək. Bütə ibadət edəcək. Yəni, çox şey ola bilər. İnsanın ibadət elədiyi şey çox şey ola bilər. Necə ki, alimlər deyir ki, yəni, insanın dünyaya bağlanması, səhər, axşam dərd eləməsi artıq ona ibadət eləmək. Necə ki, dinarın qulu bədbəxt oldu, dirhəmin qulu bədbəxt oldu. Xamilənin, xamilə parçadır, köynəkdir. Parçadır, köynəkdir. Yəni, insanın görürsən, ona ibadət eləməsi, o da qəlbi ilə ona bağlanır. Gecə gündüz, əsas məsələ. Çünki müsəlmanın vətəni, axirət, cənnət. Vətən oradırsa, və bura müvəqqətidir. Necə ki, hədisdə Peyğəmbər sallasın, deyir ki, mənim məsəlim yol gedən, minikdə gedən misal kimidir ki, bir ağacın kölgəsində dayanır, istirahat edir, sonra o kölgəni tərk edir, gedir. Yəni, bu dünyada belədir. Yəni, sanki ağacın kölgəsi kimidir. Tərk edib getmək lazım, yolu davam etdirmək lazım. Yoldakı, yəni, çətin yoldur, məşəkkətli yoldur, çünki şeytan var. Allah qorusun, şeytanın şərindən. Və həmçinin yolda yol quldurları var ki, Allah tərəf gedən yolda. Sadəcə səbirli olub, Allah və Rəsulunun dediklərindən yapışıb getmək lazım. Yəni, başqa şeylərə baxmaq lazım deyil. Yox, əgər başqa şeylərə baxsan,
ona boylanayım, buna boylanayım, falan şeyin ardınca gideyim. İnsan yoksa uçuruma gidiyor. Şüpheler, günahlar, haramlar, asilikler. Yalnız ki kıyamet günü, yani o sırattaki insanın uçması sebep olabilir. Sırat köprüsü yalnız ki cehennem tam ortasından kurulur. Yani sıratta insanın uçup cehenneme düşmana sebep dünyadaki günahlar, haramlar, hususen de indiki dövrde yani haramlar daha da asanlaşıp bu telefondu, kompütürdü, bu cihazlarla çok asanlaşıp internetle çok asanlaşıptı yani insanların azması. Ona göre yani günah öyle şeydi ki insan birdenbire müşrik olmur. Ki birdenbire büte ibadet edemir. Ki bugün Müslümandı, Allah'a ibadet edilir. O birdenbire olmur, yavaş yavaş. Yavaş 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 insan görsen uçurma taraf gelir. Birinci bakır, birinci hadiste geçir. Ki sıratla müstakime Allah'la misal çekir. Yoldu, sağında solunda kapılardı, kapılarda perdelerdi. Ha, perdeye bakmak isteyende vaizullah. Yani vaizullah yani Müslümanın kalbinde olan Allah'ın muizeçisidir. Eğer Müslümandırsa, günahlarla onu körramayıpsa her Müslümanın kalbinde olur. Ki ses deyir ki bakma. Açma, açsan gireceksen. Onun için insan günahdır. Mesela telefondur veyahut da internetdir. Birinci eş bak birdenbire büyük, şiddetli günaha düşünür. Birinci bir tane bakım görürüm ne var burada. Maraqlıdır. Görsün öyle o bakım gelir. Çünkü hadiste Peygamber sallallahu aleyhi ve sellem diyor ki perdedir. Vaizullah diyor ki baksan gireceksen, açsan gireceksen. İnsan açsa girir. O da haramlardır. Yani o şeyler haramlardır. Ve alimler diyor ki yani perdelerdi, yani kilitli kapılar değil, kıfıllı kapılar değil ki neyse eziyet çeksin, açmaya açar lazım. Yani perde diye asandı, harama düşme asandı. Allah korusun. Allah bizi öz dinde sabit etsin. Ve Allah da bizi tevhidi herhangi şekilde doğru, düzgün hayata geçirenlerden eylesin. Ve Allah da bizi İslam üzere yaşatsın, iman üzere öldürsün. Subhaneke Allahümme, hamdike, eşhedü en la ilahe illallah.